Türkiyədə səfərdə olan stilist Anar Ağaçiyev məşhur müğənni Demet Akalının evində olub. Anar ifasını makyaj edib. O, birlikdə çəkilən fotolarını paylaşaraq bunları qeyd edib. Çoxdan arzuladığım Türkiyənin ən böyük pop sənətçisi Demet Akalının evinə dəvət olundum. Allah hər kəsin arzularını çin etsin, mənimkilər də həmçinin. Bu arada arzumun yerinə yetməsinə görə də Selin Çığarçıyə çox təşəkkür edirəm. Allah səndən razı olsun. Çox sağ ol, dostum.